Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Uşağa görə əlavəni məhdudiyyət qoyulmadan işsiz kimi qeydiyyata alınan bütün sığortalananlar alacaq. Biqaz xəbər verir ki, işsizlikdən sığorta haqqında qanununa təklif edilən dəyişiklikdə əksini tapıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov Xəzər xəbərə bildirib ki, mövcud qanunvericiliyə əsasən ailədə 18 yaşına çatmamış uşaq eyni zamanda 23 yaşına qədər əyani təhsil alan şəxs varsa, valideynlər işsiz qaldığı halda onlara sığorta ödənişi edilir. Bu şəxslərin sığorta ödənişinə əlavənin məbləği hər uşağa görə 5%, lakin 20%-dən çox olmamaq şərti ilə artırılır. Millət vəkili deyib ki, dəyişikliyə əsasən artıq işsiz qalan valideynlərin hər birinə görə sığorta ödənişi həyata keçiriləcək. Bu da ailələrin daha çox vəsait almasına səbəb olacaq. Millət vəkili hesab edir ki, dəyişiklik işsiz qalan vətəndaşların sosial təminatda mühüm rol oynayacaq.